Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi ilahiyyətçi Hacı Şahin Həsənli dünyasını dəyişib. Report xəbər verir ki, bu barədə ilahiyyətçinin rəsmi Facebook səhifəsində məlumat verilib. Böyük hüzün və kədərlə bildirmək istəyirik ki, bugün səhər saatlarında Hacı Şahin Həsənli dünyasını dəyişdi. İctimaiyyətə əlavə məlumat veriləcək. 48 yaşlı din xadiminin səhifəsində qeyd olunub. Allah rəhmət eləsin.